Bakıda Azərbaycan-Sloveniya biznes forumu keçirilib. Bu iki ölkə arasında başdan 5-ci biznes forumdur. Forumda turizm, bank, energetika, informasiya kommunikasiya texnologiyaları, tikinti, daşınmaz əmlak, müdafiə sənayesi, təhlükəsizlik, konsaltinq, təhsil sahələri üzrə hər iki tərəfdən 150-yə yaxın sahibkar iştirak edib. Biznes forumda Azərbaycanın qazandığı iqtisadi uğurlar, ölkədə əlverişli biznes və investisiya mühiti, reallaşan iri layihələr barədə məlumat verilib. Azərbaycanın xarici investisiyalar üçün əlverişli və cəlbedici ölkə olduğunu deyən Azpromunun rəhbəri Rüfət Məmmədov Sloveniyalı iş adamlarını əməkdaşlığa çağırıb. Bugünkü biznes forumun əsas məqsədi ondan ibarətdir ki, iki ölkə arasında investisiya və ticarət əlaqələri genişlənsin. Biz yenə də bu əlaqələrə növbəti bir impuls verək, çünki bilirsiniz ki, bugünkü rəqəmlər bizi qani etmir, ticarət və investisiya sahəsində, əməkdaşlıq sahəsində olan rəqəmlər bizi qani etmir. Rüfət Məmmədov onu da əlavə edib ki, indi Azərbaycanda 7 Sloveniya şirkəti fəaliyyət göstərir. Sloveniyanın sahibkarlıq, innovasiya, inkişaf, investisiya və turizm üzrə dövlət agentliyinin direktoru Başcan Skalar iki ölkə arasında iqtisadi əlaqələrin daha da genişləndirilməsi üçün böyük potensialın olduğunu bildirib. It is the second time this year that the big delegation with Bu artıq ikinci dəfədir ki, Sloveniyadan 50-yə yaxın şirkət nümayəndəsi böyük bir heyətlə Azərbaycana gəlir. Biz sizin ölkənizdə böyük imkanlar görürük. Sizin ölkə böyük yeniliklər ölkəsidir. Biz bunun günü-gündən şahidi oluruq. Sloveniyalı iş adamları sizin ölkəyə yeni texnologiyalar gətirmək istəyir. Bildiyiniz kimi, Sloveniya innovasiyalar ölkəsidir. Biz də bu imkandan istifadə edərək ilk olaraq Azərbaycan və Sloveniya şirkətlərinin görüşünü təşkil etdik. Fikrimizə bizim çalışa biləcəyimiz bir sıra sahələr var. Daha sonra Azpromunun nümayəndəsi Ömər Əfəndiyev, Azərbaycanın investisiya mühiti və turizm üzrə dövlət agentliyinin beynəlxalq əlaqələr və birbaşa xarici investisiyalar şöbəsinin müdiri Tanya Drobniç isə Sloveniyanın biznes və investisiya mühiti barədə məlumat veriblər. Suraya Quliyeva, Vüslav Vidadoğlu, Yurt Xəbər.